Olan ne? Çeçen çeçip belçede. Şimdi daha şövrelmeyin, yeri yok. Ömür boyu belə gəlib mənimki, əvvəldən biri vardı, biri yok. Uzaqda idi məni istəyən ocaqlar. Yüreğimden geldi keçdi sazaklar. Atalıydı, analıydı uşaqlar. Bizim evde biri vardı, biri yok. Gözlerime doldurmuşam yağışı. Bir köynəkdə çıxartmışam mən dışı. Şalvar pencək yerdi ta itişim. Məndə isə biri vardı, biri yok. Yüzüm güldü, tələbəydim deyəndə. Sıxılırdım, dost pencəyi geyəndə. Müəllimlərlə dil tapa bilməyəndə. Qiymətimin biri vardı, biri yok. Qəlbim yandı, ilk eşqidən, sevgidən. Dara düşdüm, əl ummadım heç kəsdən. Məclislərdə can deyib can eşidən. Dostlarımdan biri vardı, biri yok. Mən orduya nələr görüb getmişdim. Ürək yarıb, ürək verib getmişdim. İki qıza çönül verib getmişdim. Qaydanda biri vardı, biri yok. Uzaq gəzdi, əmi, dayı, bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Biri məndə vardı, biri yok. Uzaq gələcək. Sən bunları görəcəksən. Çox sual gözlərini döyəcəksən. Vaxt gələcək, sən özün deyəcəksən. Deyəcəksən, deyəcəksən, biri vardır, biri yox. Mən arz edirəm ki, hamısından olsun sizinki. Hamısından olsun. Kərim Əli, bir muğam istəyirlər. Bunun arxasında muğam istəyirlər. Bir muğam oxuyaq.